Gel başımızın belası, gel. Gel bura, gel oxu. Oxumaq budur, bax. Oxumaq burada bir indi bir oxumaq eşidəcəyik, bir səs eşidəcəyik. Bu kimdir? Dağlar qızı. Mən salamlayıram bütün studiyamızda əyləşən bizim gözəl müsiflərimizi salamlayıram, sənətkarlarımızı, gözəl musiqiçilərimizi. Namik müəllim, mənim həddimin hüdudu, yəni sevincimin həddi hüdudu yoxdur. Həqiqətən bir gözümüz ağlayırsa, bir gözümüz çox gülür. İnanınız, çox sevinirəm. Vətənimizi biz... Tarix yazırıq biz. Bəli, tarix yazırıq. Biz vətənimizi azad eləmişik. Artıq torpaqlarımız əlimizdədir. Və mən arzu edirəm ki, inşallah qalan torpaqlarımızı da alaq və bayram konsertlərimizi inşallah sizin bu gözəl verilişinizi i̇nşallah. Biz Cıdır düzündə, Şuşada səsləndirək. Və Həlimə gözəl... Dağlar qızı nə oxuyacaq bugünkü gündə? Azərbaycanım oxuyacam. Çünki gəlsin. Azərbaycan artıq bütövdür. Qarabağ Azərbaycandır. Buyur əzim, buyur. Vətənimi yayın, seyrinə çağırıram illəri yayın. Sərbət görmək istəyən, Azərbaycana gəlsəyən. Şəhərləri, kəndləri, cənnət görmək istəyən Azərbaycana gəlsin. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım.
bak Azerbaycandır. Bəli, değerli münsiflerimizle Azerbaycan adı gelende Məmməd Araz deyir ki, ayağa dur ki. Bəli, Azerbaycan adı gelende ayağa durmalıyıq, halal olsun sənə. Bak ona göre sənə şans verirəm her defa bu evde kalmağa, oxumağa. Çünkü çok güzel oxuyansan, çok güzel.